Öncə Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev keçmiş yod brom zavodunun çirklənmiş ərazilərinin təmizlənməsi və Heydər Əliyev Beynəlxalq Aeroportunun yaxınlığındakı çirklənmiş ərazilərinin təmizlənməsi layihələri barədə dövlət başçısına məlumat verib. Suraxanı rayonunda keçmiş yod brom zavodunun ərazisində lay suları, duz, yod və digər tullantılarla çirklənmiş 67 hektar sahənin təmizlənərək bərpa edilməsi, kollektor drenaj sisteminin qurulması işlərinin uğurla icra edildiyi bildirilib. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və ailə üzvləri ərazidə ağac əkiblər. Ümumilli lider Heydər Əliyevin anadan olmasının 96-cı il dönümü münasibəti ilə keçirilən ağac əkmə aksiyasında 4 hektar ərazidə ümumilikdə 3250 ağac əkilib. Ağaclar əraziyə çəkilmiş, müasir avtomatlaşdırılmış damcılı suvarma sistemi vasitəsilə suvarılır. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva aksiyada iştirak edən gənclərlə görüşüblər. Dövlət başçısı gənclərə ekoloji durumun yaxşılaşdırılması ilə bağlı gördüyü işlərə görə təşəkkürünü bildirib. Azərbaycan gənclərinin çox önəmli sosial-ekoloji layihələr icra etdiyini deyən dövlət başçısı Bakının daha da gözəlləşdiyini, yaşıllaşdığını vurğulayıb. Prezident İlham Əliyev neftlə və digər istehsalat tullantıları ilə çirklənmiş ərazilərin lay suları altında qalan torpaqların ekoloji vəziyyətinin yaxşılaşdırılmasına da xüsusilə diqqətlə yanaşıb. Birinci xanım Mehriban Əliyevanın rəhbərlik etdiyi Heydər Əliyev fondu da ölkəmizdə yeni yaşıllıqların salınmasına və mövcud yaşıllıq sahələrinin qorunmasına xüsusi diqqət yetirir. Bu məsələdə Heydər Əliyev fondunun vitse-prezidenti, İdeya İctimai Birliyinin təşkilatçısı və rəhbəri Leyla Əliyevanın təşəbbüsü və dəstəyi ilə həyata keçirilən layihələrin də mühüm rolu var. Aygün Tapdıqqızı, ATV Xəbər.